Əziz tamaşaçılar, mən burada deməmişdim ki, iki otaqlı evdə gəlin əgər TikTok istifadə edirsə, qaynananın bilməməsi mümkün deyil. Tapıb buldurub çıxan qapıda duram gəlini görə ola bilməz. Demişəm sizə. İndi görürsünüz. Heç bir qaynənə girib gəlinin evini yoxlaya bilməz, telefonuna baxa bilməz. Həddim deyil o mənim. Yox, burada mümkün. Gəlin yoxla, qaynana yoxlasaydı gəlini, hamınız burada belə eləyəcəydiniz, ha? Arvad qaçırdı. Bəli, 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 bəli. Bəli. Situasiya var. Əli bəy, deyirəm ki, bu Hürri xanımın bilmirəm adı xoşunuza gəlmir, familiyası xoşunuza gəlmir. Siz onun üzərinə getməkdə günahkarsınız. Siz o gedən qızlar haqqında çox ağır ittihamlar irəli sürməkdə günahkarsınız. Bəli, siz günahkarsınız. Mən bu gündə günahkar görürəm. Hürri xanım, mən bu gündə sözümün üstündəyəm. Bəlkə də heç o oğlanlar o qədər sərt mövqe səsləndirməzdi, siz onları məcbur elədiniz. Elə provokativ sözlər dediniz ki, o sözdən sonra heç kim başqa söz deyə bilməz. Mən məcbur etmirəm, mən maarifləndirmə aparam. Öz ağlım və düşüncəmlə. Budur maarifləndirmə. Dediyim fikirlər, mən dediyim fikirlər. Kimsə əgər bunu gəlir, mən dediyim fikirlərə əgər kimsə gəlir, mənə nə xoşdur. Mənə nə xoşdur, çünki mən burada oturum, bunun üçün əyləşmişəm. Siz nə bilirsiniz ki, mən o qızları gecə saat 4-də harada tapdım? Əli bəy deyir ki, hamı şaxtada, palmalarda yatırdı. İstəyirsiniz, haradan tapırsınız, tapırsınız. Bu vaxtda körpü uşaqla o qadın harada olacaq? Bak, o qadın heç özün düşünmürdü, ən azı uşağın düşünürdü. Bir dəqiqə. Qucağında körpə uşaq, qadın, ay camat harada ola bilər, mən başa düşürəm. Mən nə bilim, öz evimdə, yaxşı, onda qaçmışsınızsa ərinə. Əli, icazə verirsən bu... Gəlib gedib oturardı da anasının, dədəsinin evində. Yaxşı örnək kimi çəkirsiniz. Əli, icazə verirsən. Mən sizi başa düşürəm, siz deyirsiniz ki, xanım bir qadın ki, dekabrın 21-dən evdən çıxdı, artıq onun geri dönüşü nə olursa olsun, situasiyadan asılı olmayaraq geri dönüş yolu yoxdur. Mən sizi bu fikrinizi başa düşürəm. Amma bir qadın niyə dekabrın 21-i, ümumiyyətcə bir qadın niyə evdən çıxsın ki? Baxın, gəlin, əsas müzakirə obyekti budur. Niyə evdən çıxsın? Niyə? O qadını nə məcbur edir? Kim məcbur edir? Günahlandırmaqla heç bir şey biz qazanmayacaq. İkisini də birdən. Mən demirəm, o qadınlar yanlış ediblər, tamam. Yəni, bunun başqa bir çıxar yolu ola bilərdi, tamam. Amma ikinci bir sual ortaya çıxır. Mən sizin fikirlərinizə sonuna qədər qulaq asın. İkinci bir sual ortaya çıxır ki, evdən çıxan xanım niyə gedib anasına, atasına sığına bilmir? Baxın, budur problem əslində. Cəmiyyətimiz bundan bir dəqiqə olar. Hörmətli psixolog xanım, bir cümlədə iki dəfə özünüzü təksib elədiniz. Sübut eləyim sizə. Buyurun. Sübut eləyim. Siz demirsiniz, yaxşı qadındır. Mən heç bir demirəm. Əli bəy, mən demirəm, xanım yaxşı. Yaxşı qadındırsa, yox. Pis qadındırsa, yox. Evdən niyə qaçıblar, yox. Bəs nə istəyirsiniz? Mən xayiş eləyirəm, xayiş eləyirəm. Mövqeyinizi ifadə edin, bir mövqədə diyanın. Nalanıqa vurmayın da, bir mövqədə diyanın, mən də bunu müdafiə eləyim. Ümumiyyətcə, heç bir mövqə bilmirəm. Bir mövqədə diyanın da, xayiş eləyirəm. Əli bəy, mümkündürmü? Mən ümumiyyətcə, bu situasiya barədə heç bir mövqə bildirməmişəm. Onu da bildirməyin də, axıra qədər sakit yanımda. Niyə bildirməsin? O, bura gəlməyib ki, o bir psixologdur. Əksinə, bu verilişdə elə psixologlar danışmalıdır. Əgər indiyə qədər heç bir hadisələrə reaksiya verməmişsizsə, indi lamiyə ilə qız tapılandan sonra reaksiya verməliydiniz. Əvvəlcə reaksiya verərdiniz də. Axı siz psixologsunuz, insanları daha yaxşı anlamalısınız. Görünüşdən görməlisiniz, gözündən tutmalısınız, hərəkətindən tutmalısınız. Harada, heç o qızların iki şəklinə baxa bilərsiniz. Siz bilirsiniz nəyi xatırlatdı mənə şəxsən? Bəzən insanlar gəlir ki, bilən kimi ki, psixolog, hə, siz psixologsunuz, indi mənə baxın görüm, deyim mən necə insanam. Əli bəy, o psixologa oğlunun şəklini götürüb gələn insanlar var. Oğlun Moskvadadır, gətizdirin də bu şəklində oğlunu. Əli bəy, sizin yerinə yetirməyin. Əli bəy, enerji var, bütün dünya ilə savaşacaq enerji var. Siz getsəkdiniz idmana, Allahın uzun Həbib, Bak Gregor qələt eləyərdi. Siz bəlkə də tamamı bir dəfədə... Lütfən, icazə verirsiniz, sizin müzakirələrinizə keçməyəcəm, yayınmayacaq, kəsəcəm, mikrofonlar bağlanacaq. Biz Ülviyə və Lamiyədən danışırıq. Bu arada axtarışlarımız var. Nağıyeva xanım Ələkbər qızı axtarılır. Qaracayev Elburus Akifoğlu axtarılır. Əli Nağıyev Elçin Zülfüqaroğlu axtarılır. Abdullayeva Səidə, Məmmədov Fazil Zeynaloğlu axtarılır. Yəni, Məmmədov Rafiq Musaoğlu axtarılır. Bu axtarışlara, bu şəkillərə diqqətlə baxın, əziz tamaşaçılar.
Tanıdığınız, bildiğiniz varsa anonimlik korunur. 050 501 01 47 nömrəli telefonlarımıza yazabilirsiniz. Hoşgedem Hidayet Kızı Official YouTube sayfasına abunə olun. Verilişlerimizi izleyin, aynı zamanda oradan yazabileceksiniz. Senaxtaram TV YouTube sayfasına abunə olun ve oradan yazın. Mail adreslerimiz Instagram'da Hoşgedem Baxşəliyev var. Rəsmi Instagram sayfası. Səni axtarıramın yenə də Instagram sayfasından yazın. Yazın, kömək edək, həsrətlərə son qoyaq. Mən bilmirəm, indi Sehran xanımla Hürü xanımın həsrətinə son qoyulacaq ya yox. Axı Hürü xanım həsrət çəkmirdi. O deyirdi ki, mən yalnız nəvəmi axtarıram. Nəvə həsrət çəkirdi də. Nəvə də, o qızı gəlini maraqlandırmır. Allah mənə səbir versin. Niyə maraqlandırmır? Hürü xanım, bir dəqiqə, xahiş edin. Sakin, icazə verin, növbəti sualımı verim. İcazə verirsən, Əli. Bax, artıq səninlə, mənim boks əlcəklərimi daim. Əli gələn gün boks əlcəklərim burada olsun. Əli gələn günü... Sokratdan böyük filosof yoxdur. Sokrat deyirdi ki, danış, deyim kimsən. İnsan danışanda bilmək lazım kimdir. Sokrat həm də onu deyirdi ki, mən onu bilirəm ki, mən heç nə bilmirəm. Yox, başa düşürəm də. Bu da onun üçün bir-birini təksib edən fikirlərdir. Onlar mən... Siz İcazə, Könül xan, mən sizə söz verim. Buyurun ya. Onu da susturmaq üçün elə onu dedim ki, mən bilirəm ki, mən heç... Əli bəy danışanda olur, Könül xanıma gələndə efir bağlanır. Yox, susturduq da, indi sustu. Demişəm ona, mən uşaqlara deyirəm, o boks əlcəyini denən, sürücüyə denən boks əlcəyini mənim idman çantamın içindədir. Gətirin, bu əlcə, Əli gələn günü xayiş edirəm, studiyada olsun. Mənim boks əlcəyini ehtiyacım. Yox, yox, 100%, səninlə o cür danışacağım. İndi keçdik. Hürü xanım, sizə bir sual da verə bilərəm. Buyur. Amma səmimi olun ha mənim. Buyur. Gəlininizin toy günü apardığınız qızıllar hanı? Onu gəlinimin özünə ver sualı. Yox, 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 sizə verirəm sualı. Onu kompilet olubdur, çox qızılı var onun, həddən artıq çoxdur. Amma kompiletin satdırıbdır. Kim satıb? Yurdan alanda satdırıbdır. Siz də yurd alırdılar, ona görə satıb. Niyə, niyə, niyə? Kömək elədi da, ərinə çox uydu, qızılı verdi. Ərinə kömək elədi. Ha, bəli, kömək elədi. Əri nə iş görürdü ki, ona kömək elədi? Torpaq alırdı. Torpaq alırdı, yoxsa hansısa mərc oyunlarında uduzmuş? Yox, o sözləri deməyin, Xoşqədəm xanım. Mən aldığım məlumatları sizinlə dəqiqləşdirməliyim. Kimsə yaza bilər bizim haqqımızda, nə yazır, yazsın. Xanım, mənə inanırsınız, vallahi nəyə and içirsinizsə, mən and içirəm ki, mənə heç kimsə bunu yazmayıb. Mən yazılanları söyləmirəm. Mən bura zəngi, yox, mən faktdan danışıram. O qızıldan bəri, mənim oğlum ona bəlkə neçə dənə qızıllar alıb. Bu hadisə olub, olmayıb. Hə, olub deyirəm, onu danmıram ki. Amma neçə dənə də qızıllar alıb ona. Əvvəzi dəfəl... Torpa almağa yox. Xayiş edirəm, qarışdırmayın, Elmir bəy. Mənim yanıma gələn insanı mən sizdən daha yaxşı müdafiə. İcazə olar, Xoşqədəm xanım sözümü deyim. Mənim oğlum evin başladanda o bir oğlum. Yox, mən o qadını niyə müdafiə? O qadını mən müdafiə edirəm. Elmirin müdafiəsinə ehtiyacı yoxdur, nə desən? Xoşqədəm xanım, mənim o biri oğlum da evin başladığında, o biri gəlim kompletini satdı, verdi oğlunu. Hürü xanım, bir dəqiqə deyənin. Mən sizə sual verdim. Bəli. Mən də sizə dedim mi, ondan bəri ona bəlkə neçə dənə qızıl aldı. Olub da mənim dediyim olub, mənə səmimi olacağınıza söz verir. Görə, hiç danaram onu. Yox, xanım, mərc oyununda uduzduğuna görə, hədə, yəni qumarda Qüybəsimən dediyim, kimsə tanıyır. Oğluna nə üçün satıb verib? Borcuna görə, nəyinə görə? Yox, borc məsələsi də olmuyor. Bəs nəyə görə? Abba, oğlum yurd alırdı Mərdəkəndən. Nə alırdı? Torpaq alırdı. Torpağa görə satıb. Bəli, torpağa görə verir. Götür səsini çıxar. Kimsə yazırsa yazsın. Ay Allah, başı... Aldı da, satdı da. Alınmayıb. Toy olub gedənən 2 ay sonra qoydular qızının ambarda, nəyə var işte. Niyə? Nə bilim, öz məsələləri. Gedib demədin ki, mənim qızıma gətirdiyin qızılları niyə aparıb? Deyirdi ki, gəldi, dedi ki, mama, deyir ki, bir aya gətirəcəm, iki aya gətirəcəm. Daha sonra gördüm, üstlərini götürmələr, dedim mama, deyir ki, ödənilmədiyinə görə batdı, getdi. Qızıllar getdi? Getdi. Sonra mənim özüm toyluq qızılımı, seyfim qarışıq, sırğam qızılım qarışıq, dedim, bala, ölməmişim, apar bunu istifadə edin. Bak görürsünüz, ağzın açıb danışmır. Qızıllar alınmadı senin. Mən, yox, mən heç nə demirəm. Mənim balalarımı çölə salanları. Amin. Allah cəzalandı. Amin. Atasının göz yaşın, onun beyli pükük, onun ürək ağrışına salanların Allah özü cəzalandı. Amin. Mən susmadım ha burada. Amin. Allah susmasın.
Mən sustum burada. Həm valla susmaz. Bu qaynana necə qaynanadı? Düzün denə. Mənim qızıma qarşı pis. Pis. Pis? Pislik nə eləyib? Seyran, düzgün danış. Allahdan qorx. Allahın başına dönüm. Seyran xan da durur. Bir dəqiqə icazə verin, qoyun danışsın. Pis nə eləyib də bu qadın ona nə eləyib? Döyüb. Döymüsən gəlinimi. Elə döyüb. İşgəncə vermisən. Döysən onun yaxşıdır. Nə eləyib də nə eləyib? Elə bəyənməyib. Sənə bunu fermaçı olub, kətçi olub. Mən də kətçiyim. Mən alanda bilirdim da o fermadan alırım. Niyə də təqqir eləyib? İnəklərimiz də olub, qoyunlarımız da olub, toyuqlarımız da olub, cücələrimiz də olub. Kətdə böyüdüyüm üçün, bizim də hər şeyimiz olub. Doğulduğum üçün xoşbəxtəm, qürurluyam. Vəssalam, nə oldu? Kənddəkilər pisdimi? Poşkədəm xanım, mən də kətçiyəm da, mənim də atam fermaçıdır. Bu şəhərdəki yaşaya bilməz. Quyruq xanım Parisdən gəlməyib, Monakodan gəlməyib. Mən də fermadan gəlmişəm, mənim də atam ferması olub, mənim də kətçiyəm. Ola bilməz axı. Bir sözləm, eyni yerdən olsun. Xanım durur-durur, qəfildən hər yox, eyni yerdən olsun, nə deyir deyirsiniz? Amma hamı fermadan çıxıb, hamı kətdən çıxıb. Dəqiqədə mənim qızımın üstünə nə deyirsən ki, fermaçı kətçi və sən orada yaşam. Poşkədəm xanım, icazə verərsən, mən sözümü deyim. Buyurun. Ama onun atası Kosrov. Poşkədəm xanım. Böyle bir küləyində bir dağ dayan. Buyurun. Poşkədəm xanım, sən Allah. Mən Allah bilir mən kimi. Mən də ferma, atam fermaçı olub. Özümüzə kətçi olmuşuq. 11 ildir biz şəhərdə yaşayırıq. Mən niyə gəlinimə deməliyəm fermada? Bu qız getdiyi üçün bu şəhərlərdir. Kim nə deyirdisin? Mən bir Allaha tapşırmışam. Mənim haqqımı qarşıma çıxarsın. Özdə geç çıxartmasın. Bugün çıxarsın. Bir də Poşkədəm xanım. Bir də əgər biz deyiriksə, ha, yaxşı qızın həyat yoldaşı, yaxşı qız həyat yoldaşından qabaq birinci ilə atasını düşünməlidir. Əgər biz həyat yoldaşını qınayırıqsa, əgər qızları biz ərləri ilə əlaqələrdir. Atası bilməz ki, Poşkədəm xanım, özü bu, ataları var ərdən qabaq. Bu yana aidiyyəti var. Atası bilməz ki, heç nədən xəbər var. Mən sənin o fikrinlə razıyam, keçən dəfə də mən dedim, mən o qızları ona görə bağışlamıram ki, o qızlar Xosrov kişini elə gözü yaşlı qoymamalıydı. Onunla razıyam sənlə. Onunla razıyam. Onu düz deyirsən. Başqədim xanım, mən özüm. O qaynana da pis ola bilər, ər də pis ola bilər. Yəni, bilmirəm, həyatda nə baş verər bilmirəm. Amma bir qız o qərarı verib evdən çıxanda Xosrov kişini düşünməliydi. Anasını, atasını düşünməlidir. Mən anlaya bilmirəm, necə siz ana atanızı düşünmürsünüz? Sizi dünyaya gətirən, sizə əmək çəkən, sizə əziyyət verən, pis, yaxşı, sizi dolandırıb, müəyyən bir yaşa gətirən atanı və ananı o cür gözü yaşlı qoymaq nə deməkdir? Siz bilirsinizmi ki, Allah qarşısında ən böyük günahı etmiş olursunuz? Atasının, anasının üzünə ağ olan. Haqsız yeri onu elə göz yaşlarına boğan övladın, mən inanmıram ki, ruzisi olsun, mən inanmıram gələcəyi olsun. Nə bilim, bəlkə səhv düşünürəm. Amma inanmıram. Vallahi, istəyirsiniz buna inanın, istəyirsiniz inanmayın. Mən, atam məndən narazı olmasın deyə, elə gün olur ki, yatmıram. Xəstə olanda günlərlə də yatmamışam. Ki, narazı olmasın. Birdən içində mənə bir dənə qızım niyə belədir deyər. Allah onu mənim günahıma yazar. Mən anlaya bilmirəm. Xosrov kişi kimi, bax, necə ağlayır. Mən onun gözyaşlarım. Mən, inanın, mənim üçün Elmiranın qızını tapmaq nə qədər prinsip məsələsi idisə, Lamiyə və Ülviyəni ortaya çıxartmaq da o qədər prinsip məsələsi idi. Gecə saat 4-də canlı efirimə, 5 saat qalıb canlı efirimə küçələrdə gəzmişəm, bax, o iki qız üçün. O qızlar üçün yox, Xosrov kişi üçün. Elə bilmişəm, atam ağlayır mənim üçün elə. Atalarınızı düşünün, ha. O qaynanıya, ərə, etdiyiniz nələrə görəsə, o kişiləri elə ağlatmayın, onları sındırmayın dost düşmən qarşısında. İstəyəni var, istəməyəni var. Hər kəsin özünə, öz sənətinə, öz işinə görə bir çevrəsi var. Ayıb olsun atasını, anasını o cür sındıran övladlara. Ayıb olsun, ayıb olsun. Bax, bəri başdan deyirəm. İtməyin tapacam. Bəri başdan deyirəm, qızlar. Ay, anam qoymadı boşanmağa.
Ay atam bunu elədi. Evdən qaçmağı düşünənlər. Yerin deşiyində də olsa sizi tapacam. Ona görə ən yaxşısı qaçmayın. Daha doğrusu qaçıb gizlənməyin. Gördünüz Fidanı? Gəldi, burdan atası ilə danışdım, yola saldım. Evdən qaçmayın. Probleminizi atanızla, ananızla həll edin. Gördün, həll edə bilmirsən, yenə qaçma. Özün həll etməyə çalış. Özün də həll edə bilmirsən, gəl bura, eyb yoxdur. Mən Fidan kimi sizə də kömək edib. Ailənə sahib çalışacağım ki, çıxsın sənə. Amma o ailələri, Xosrov kimi kişiləri göz yaşına boğmayın. Nurlan kimi atalar övlad həsrəti ilə göz yaşı tökməsin. Etməyin bunu. Yerin deşiyində də olsa tapıb çıxarıram yəni. İndi biləcəksiniz Ülviyə Lamiyəni necə, harda, hansı şəkildə tapdım. Gecə zənglərdə fövqəladə. Götürdüm telefonu. İlk dəfə gecə saat 4-də telefona cavab verirəm. Ən nifrət etdiyim şeydir ki, gecə o saatlarda insana zəng etmir. Çünki mən qorxuram həmən saatlarda. Bir çox ölüm xəbərlərini ailəmizdən o saatlarda aldığım üçün qorxuram. Həmən dəqiqə deyirim ki, görəsən atama nəsə oldu, anama nəsə oldu, bacıma, qardaşıma. Yəni, hamımızın sevdikləri var da, dostlar. Ləmanın ölüm xəbərini gecə 2-də almış. O qorxu var. 8-dən sonra gələn zənglərdən qorxuram. Baxdım telefona. Dedim mən bu telefona cavab verəcəyim. Elə bil, mənə hansısa bir qüvvə dedi ki, bu Ramiyə və Ülviyə ilə bağlı. Cavab deyil. Və məni çağırdılar ki, gəlin bura. Gerisini deyəcəm indi sizə, amma bir dəqiqə deyə almamışıq. Baxın, elə Fərhadın o görüntüləri varmı? Bax, yəni tamaşaçılar görsün, hər birinizin müraciəti, bu bir sosial layihədir. Burada insan taliləridir. Burada nə evlənmək istəyənlər var, nə o günaydın Azərbaycandakı kimi sizi şənləndirmək yox. Burada bir şov proqramı deyil, bir əyləncə deyil. Bu bir sosial layihədir, burada insan taliləridir. Və hər bir taliyə öz talim kimi baxıram. Mən qeyd edim ki, o ikili ekranda da daim verim. Getdim, gördüm, nə? Dəhşət. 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 Nə oldu, Rəhman bəy? Şoktasınız, hə? Danışa bilmir. Qaynananı qınıyırıb, amma mən də sizə deyirəm ki, mən bu ananı qınıyırıb. İncimin Zəhran xanım. Mən sizi qınıyırıb. Mən elə bayaq da Əli bəyə demək istəyirəm ki, tamam, Hürü xanım o bacının birinə günahkardır. Bəs o birisi?
Bəs o birisi niyə gedibdi? Ona görə də qınamaqdan, itham eləməkdən qabaq, hələ araşdıraq, kökünə gidək, baxaq, görək nə var. Və Seyran xanım da əyləşir burada, hərdən birdən belə pis çıxmasına, elə bilin, bu ilham pərisi gəlir, rəhi alır, bir qeyri-adi bir fikir səsləndirir. Sonra da deyir, emosional idim, həyəcanlandım dedim. Amma o da, ay Seyran xanım, dediniz, hər söz, Hürlü xanımın qəlbinə dəyiri, onu incidirsiniz. Qəlbinə mən olanı dəyirim, niyə Hürlü qəlbinə dəyirim? Siz gələndən deyin də olanı, elə siz də əyləşirsiniz, qəfildən ayrılırsınız. Mən sustum. Başa düşmədim, qaynana olanları deyib ki, ana bilirsin. Siz unutmayın, şu gəlinlər qaynanın evindən yoxa çıxıb. Gəlinlər, ay Əli bəy, siz Allahsınız. O cümlə, bu mürəkkəb budaq cümləsini qurursunuz, gəlinlər deyəndə o iki gəlinliksiz o xanımın gəlini deyil. Nə olsun, onlar da biri də deyil. Nə olsun, onlamiyəyə də. Bu qaynana, o birisi gəlinlər də dəstək deyil. Əgər onların evində kimsə kimsə gətirir, sonra itibir, onu cavab deyil odur. Elmir, qurban sənə, mənə xoşqadam xanım o sualı verəndə ki, niyə danışmışsan, niyə? Mən niyə görə danışa bilmirəm, belə elədim. Ona görə ki, o atanın göz yaşlarını gördüm. Çünki bilirsən, o atanın nə günahı var, sizin atanız da onu vəziyyətə salırsınız. Kişi xeylağını o vəziyyətə salmazlar. O, Allah götürməz elə şeyi. Kişinin gözündən yaş gələr, ancaq həqiqi yaş, lazım olan yaş gələr. Belə vadar eləyib kişinin gözündən yaş gətirməzlər. Ay qızlar, utanın. Mən bayaqdan baxıram. Çünki biz hər birimiz bu dəqiqə gümanla danışırıq. Gümanla yox. Biz təsdiqlə danışmalıyıq. Ona görə də Xoşqadam xanım bu işin yaxşısını bilir. Ha, təsdiqin bilir. Bu açıb bizə birazdan yəqin ki, deyəcək. Ondan sonra biz başlayarıq sözümüzü onlara deməyə. Yox, amma... Yaşlarının bir, ən azı 30-40%-i də Əli bəyin payıdır. Valla, o elə məsələni qızışdırır, o ata da baxır, bir az da ürəyi xarab olur. Bu ana da gəlib bura, bir az da ürəyi xarab olur. Mən heç kimi qızışdırmıram, mən, yəni... Əli, bura gəlib öz fikrini söyləməyə. Fikirlərimi bildirəm. Rəhman bəyim, siz bu kişinin şeylərindən, bu göz yaşlarından danışmaqdansa, mən hesab edirəm ki, bir ziyalı olaraq fikir bildirəcəkdiniz ki, niyə o kişi öz qızlarına təhsil verməyib, niyə o ailəni mühafizəkar formada saxlayıb, niyə bir anaya bir telefon verməyib ki, qaynanlar bir anayla əlaqə saxlasın ki, dekabrın 21-dən itmiş qızların əcəba sizdədir, yoxsa yox. Siz mən bunları demək lazımdır, yoxsa qızlar evdən gedəndən sonra, axı hər bir qız, bilirsiniz də nə deməkdir, nəslin kökün nə deməkdir, ad deməkdir, ad, nəslin kökün adı. Ondan sonra elə timsah gözyaşları tökmək çox asandır. Əli müəllim, Əli müəllim. Oldu mu? Mən sizlə razı, mən sizlə, mən bayaq dedim ki, mən şəxsən bütün burada niyələr deyilib, niyə belə oldu və güman var ki, belə ola bilərdi, belə. Biz bunları gözləyirik, görək. Bir açılsın bu söhbət. Onda siz atanı da dəstəkləyərək deməyin ki, bu göz yaşlarına... Niyə? Niyə qurban? Əlbəttə, əlbəttə, əlbəttə. Çünki o ata böyük günahkarsa, günah sahibidir o atanın özü. Hər bir məqamda mən ataları dəstəkləyirəm. Kişiləri dəstəkləyirəm mən. Çünki mən Xoşqadam xanım bilir mənim xasiyyətimi. Xoşqadam xanım deyir ki, mən həmişə xanımları dəstəkləyirəm. Həmkə də mən ona cavab verirəm ki, mən də kişiləri dəstəkləyirəm. Mən də kişiləri dəstəkləyirəm. Niyə siz kişiləri dəstəkləyirsiniz? Təhsil vermiyirsiniz. Deyim də mən. Xanım zəifdir. Kişi qadın faktoru yoxdur burada. Haqqı dəstəkləyirəm. Gender problem, gender məsələsini qatmayın ortaya. Siz haqqı dəstəkləyin sənətkar olaraq. Yox, yox. Haqqı. Bəs mənim. Mən kişi dəstəkləyirəm. Niyə? Mən atıyam axı. Nə olsun ki, ata? Mən nəyəm? Mən ata deyiləm. Yox. Mən atayam da. Mənim evladımın, kiçik evladımın 42 yaşı var. Yəni, mən görə-görə gəlmişəm bunların hamısını. Bugün Rəhman bəy bilir nədir, o görə-görə gəlibdir. O bir ata olaraq əziyyəti də bilir nədir. Amma Rəhman bəy, qadınları da günahlandırmaq olmaz da. Düzdür, mən o ananı günahlandırıram. Günahlandırıram ona görə ki, qızlarına rəfiqəli edə bilməyib. Bəli. Qızı dərdini ona yox, kənar yerdə axtarıbdır. Fidan ona görə qaçıb mənim yanıma gəlmişdi ki, atası onu ananı əvəz eləyə bilməmişdi. O məndən anasız bir qız kimi, ana olaraq məndən kömək üçün gəldi yanıma.
Ama Ülviye Belamiye'nin anası var idi. Hoşgeldin xanım. O kişi müasir standartlardan kənar saxlayıb aileni, mühafizəkar adam olub. Bu kadına bir mobil telefon versəydi, bəlkə də o kadınlar hansısa dərdini dağıtırdı. Ay Əli, bəhsi də. Nə mobil telefon? Mobil telefonsuz nə qədər qadınlarımız olub, ailələr olubdu. O kızlar, o kızlar bugünkü siz dediniz. Ama sən bayaqdan adət, ənənə, nə bilin, nə danışırsan, bugünkünə uyğun danış da adət ənənə. Bugünkünə uyğun danışıram, nə telefon alıb. Ay Əli, adət ənənələrdə da sizə elə gəlmir mi ki, elə bu problemlər hamısı bu texnikanın inkişafından, mobil telefonlardan. Bu əlaqələrdən sonra bu qədər həndəsizsiz mən demirəm ki, insan TikTok atsın otursun orada. Amma anada bir telefon olsaydı, bir hər qızlar zəng vurardı. Və sən birazdan Hürrüm xanıma demirdin ki, nə gəzirsən TikTokda? Yox, mən deyirəm ki, o TikTokda gəlsin. Xahiş edirəm fikirlərimizi düzgün başa düşək bir-birimizə. Mən deyirəm ki, qızlar öz anası ilə əlaqə saxlayıb bir dərdini bəyanlayıb. Ana da deyəcək ki, ay qızım, dur gəl bizə, bir dərdini danış falan elə. Üçün istifadə edir. Hər TikToka girib məlumat oxuyan adam deyir. Bir saniyə, mən anaları ona görə qınıyıram ki, burada bax bu məsələdə ona görə qaynananı yox. Mən Hürrüm xanımı qınıya bilmərəm, o qaynanadır. Gəlinlər də qaynananı, bəzi gəlinlər düşmən gözündə, çox üzr istəyirəm ifadəmə görə, çox üzr istəyirəm əziz qaynanalar, məni bağışlayın. Qaynananı ya ilan, ya qaynana, elə görürlər. Elə bilirlər ki, qaynana dedisə, mütləq onu istəmir, ha, ilan kimidir, qaynananı elə görən gəlinlər var. Biri də mənə yazmışdı ki, mənim ilan qaynanam, yazdım ki, ilan sənsən. Çünki sən də sabah oğul anasısan, qız anasısan, sən də qaynana olacaqsan. Elə ilanın böyüyü hətta gürcə sənsən, anakondasan. Bu qədər. Deməli, indi analar qızlarını verən kimi deyir ki, qaynananın evindədir də. Əzizim, elə deyil. Hörmətli Seyran xanım. Qaynana qız böyütməyibdir ki, qıza tərbiyə versin. Tərbiyə ananın evində olur. Qıza tərbiyəni ana verir. Ay Seyran xanım. Ana gəzən ağacı. İcazə verirsiniz ki, icazə verin, Əli. Sənə bir saniyə. Bir saniyə, xahiş edirəm, səsimi batırma. Demədim sizə mənim boks əlcəyimi bura gətirin. Deməli, ana gəzən ağacı. Bala budaq budaq eylər, qız budaq budaq eylər. Qızın ər evinə apardığı cehiz, o nə bilim, məişət əşyaları, nə bilim, yorğan, döşək, nə bilim, samavar, qab-qaçaq deyil, abır, ismət, həyadır. Cehiz budur. Demirəm pis anasınız, ümumi deyirəm. Amma hörmətli Seyran qaynanalar, 18 yaşına qədər bir həyat yolu keçib gələn qızları tərbiyə etmir. Tərbiyəni siz edirsiniz. Xahiş edirəm, qızlarınıza sevgi verin. Bəli, mən siz iki qızınızın ikisini də tapdım. Nə bənizir? İndi bizim əməkdaşlarımız hazırlıq. Sənə kömək olsun, xoş gedin xanım. Ayaqlarından öpürüm, əllərindən öpürüm. Yox, mənim ayağımdan, əlimdən öpürüm. Siz qızlarınızı öpürüm, qucaqlayın. Onların da əlindən, ayağından yox. Yox, onları yox. Sarılın ki, sabahları sizi yenidən tərk qoymasın. Mən onları analıq eləmədim. Mənə gəlib dedikən ki, xoşbaxt deyiləm, yaşam, oturmaq istəmirəm. Mən dedim, yox, qohumluğa öyle de görə, bastım ki, otur, bastım ki, otur. Bax, orada mənim səhvim var. Mən bura iki qız çağırıram. İkisi də anasını axtarır.